Vizyon TV Azərbaycan mətbuatında verdiyi doğru, dürüst ve prinsipal xidmətlərini beynəlxalq sahədə də genişləndirdi. Ölkə xaricində, o cümlədən qardaş Türkiyədə də açdığı nümayəndəlik xidmətlərini sadəcə mətbuat sahəsində deyil, eyni zamanda Azərbaycanın fəxri nümayəndəliyi vəzifəsini də uğurla yerinə yetirir. Baş məsləhətçimiz və Türkiyə təmsilcimiz Cəfər Dalın təklifi ilə işə başlayan Vizyon TV rəhbəri Elvin Abbasov xeyli cəhdlərdən sonra Türkiyənin Kocaeli şəhərinin Körfəz bələdiyyəsi ilə qardaş bələdiyyə olması üçün Binəqədi bələdiyyə başçısına yazılı müraciət etdi. Alınan müsbət cavaba əsasən rəhbərimiz Elvin Abbasovun təlimatı ilə Vizyon TV-nin Türkiyə nümayəndəliyi Körfəz bələdiyyəsini ziyarət etdi. Bayraq təqdimatı ilə başlayan görüşdə nümayəndəmiz Cəfər Dal qardaş bələdiyyəçiliyə işarə edərək birliyin əhəmiyyətinə toxundu. Zaten ziyaret amacımız da bu. Bu pəncərədən baktığımızda gerek iktisadi, gerek ticari, gerek kültürel, gerek siyasi olarak biz birlikte hareket edebilmemiz için yan yana olmamız gerekiyor. İsti ve səmimi ev sahibliyi eden Körfəz Bələdiyyə Başçısı Cənab İsmail Baran ziyaretten duyduğu məmuniyyətini ve Azerbaycan'a olan sevgisini dilə gətirdi. Bir daha tekrar etmemesi için çok akıllı, çok şuurlu, çok da bilinçli hareket etmek zorundayız. Onun için ben bu kardeşliklerimizi, bu dostluklarımızı, bu ziyaretimizi önemsiyorum. Teşekkür ediyorum. Peygamberimizin hədis-i şərifindən istat gətirən İsmail Baran, birlik və bərabərlik içərisindəkən İslam'a bayraqdar olmamız səbəbiylə tariximizdə hər daim məzlumun yanında olduğumuz üçün indi zülüm görürük dedikdən sonra dünyadakı zülmü dayandıra bilmək üçün hər sahədə birlik və bərabərlik içərisində hərəkət etməyimizin əhəmiyyətindən danışdı. Tarih boyunca hani Peygamberimizin buyurduğu gibi el küfür milleti vahide. Küfür tek millettir diyor. Hep tarih boyunca Müslümanlarla ulaşmışlar. Tarih boyunca bu Necip Türk milleti dünyaya adaleti, kardeşliği Müslümanlar olduktan sonra zaten İslam'ın sancaktarlığını yapmış bu millet. Hep adaletli olmuş. Haktan yana olmuş. Hep mazlumun yanında yer almış. Tabi ondan dolayı da en çok zulüm gören Müslümanlar olmuş. Hər bir Azərbaycanlının Azərbaycanın inkişafı üçün səmimi qəlbdən təşəbbüs göstərməli olduğu bu dövrdə biz Vizyon TV olaraq hər yerdə və hər sahədə var gücümüzlə çalışırıq. Çalışacağıq da. Ulu öndərimizin iki dövlət bir millət şüarını Cənab Prezidentimizin bir millətin bir diasporası olar göstərişi ilə birləşdirib özümüzə rəhbər seçərək bir olmağın özündəki gücə inandıq. Sən də inan. Ulu Atatürkün dediyi kimi möhtac olduğun qüdrət damarlarındakı təmiz qanda mövcuddur. Vəfa Alsoy, Vizyon TV, Türkiyə.